Azərbaycan şəxsiyyətinə salam. İstənilən qələbə sərkərdənin əməyinin nəticəsidir. Bu, dünya tarixində belədir və hər bir halda, hər bir qələbənin arxasında sərkərdənin özünün strategiyası, taktikası, özünün bu məsələyə olan münasibəti, ölkəni hazırlaması, xalqı, ordunu hazırlaması, bir sözlə bir sıra elementlər var ki, onların hamısına sərkərdə özü baxır, hesablayır və ondan sonra qalibiyyətə aparan mübarizəyə, müharibəyə birbaşa qərar verir. Və təbii ki, bizdə də elə idi. Biz Qarabağ müharibəsinə qalib gəldik və məhz Ali Baş Komandan qalib gəldi. Bu, şəksizdir. Ali Baş Komandanın bu müharibəyə qədər bir sıra addımları var idi ki, onların hamısı da Qarabağ müharibəsində qalib gəlməyimiz üçün atılan addımlar idi. Və bütün bunların hamısının nəticəsini biz artıq görürük və sevinirik. Millət vəkili Bəhruz Məhərəmov bugün mənim real intervyudadır və Bəhruz mənimlə bu məsələlərə toxuna bilərik. Çünki burada siyasi məqamlar, diplomatik, mənəvi, maddi məqamlar da var təbii ki, bütün bunların hamısını araşdırmağa dəyər. Bəhruz mənim, hər vaxtınız xeyir, xoş gəlmiş. Hər vaxtınız xeyir olsun. Bəhruz mənim, həqiqətən də ölkə başçısının uzun illər, hətta prezident olmazdan əvvəl belə attığı müəyyən addımlar var idi ki, onların hamısının nəticəsini biz bu müharibədə gördük. Bu qələbəyə bizi və təbii ki, Ali Baş Komandanı əmrincə aparan yol. Həmin o yolda diplomatik məqamlar var idi. Mənə onlar maraqlıdır. Mən bir qayda olaraq Ali Baş Komandanın həmişə çıxışlarına baxanda görürdüm ki, sətir altı məqamlar var. Və verilən vədlər tədricə yerinə yetirilirdi. Bu istiqamətdə istəyərdim birincə başlayaq. Çox təşəkkür edirəm dəvət üçün. Əvvəlcə ondan başlayaq ki, biz bu məsələləri çox nisbətən rahat müzakirə edə bilirik. Nəyə görə? Bizim birinci Qarabağın müharibəsi kimi müqayisə edə biləcəyimiz tarixi şərait olub, tarixi dövr olub. Millətimiz həmin millətdir, genimiz həmin gendir, cəsarətimiz həmin cəsarətdir, qonşularımız həmin qonşulardır, amma nəticə fərqlidir. Nəticə dəyişən nə oldu? Bizim millətimiz mi dəyişdi? Bizim qonşularımız mı dəyişdi? Yox. Fikir verək, birinci Qarabağ müharibəsində kimlər kimi necə dəstəkləyirdi? Kimlərdən kimə necə dəstək gəlirdi? Həm silah dəstəyi, həm açıq media dəstəyi, həm aşkar əskəri dəstək. Hansı ki, Xocalıda biz kimiləri görmüşdük, yaxşı xatırlayırıq digər rayonlarda. Bugün vəziyyət necədir? Bugün, belə deyək, vaxtında Erməniyə kömək edən tərəflər bugün artıq bir tərəfliyini elan edib. Baxmayaraq ki, güc, imkan həmin imkandır və daha çoxdur bəlkə də. Eyni zamanda bugün həmin dövlətlər beynəlxalq səviyyədə öz neytrallığını saxlamaqla, əslində, dövlət ən böyük yardım neytrallığını saxlamaqdır qonşusunun. Neytrallığını saxlamaqla, Azərbaycanın ərazi bütövlüyünə, beynəlxalq hüquqa dəstək verməklə bizə böyük yardım etmiş oldular. Bu nədir? Dövlətdə dəyişən nə olub? Dəyişən yalnız diplomatik, siyasi kursdur və bu vəziyyəti, bu real şəraiti cənab prezident yaradıb. Eyni zamanda bizim BMT-nin qətnamələri var ortada. 4 qətnamə deyirik, eyni zamanda üstəgəl bir baş asambleyanın bir başqa qətnaməsi var. Üstəgəl ayrı-ayrı beynəlxalq təşkilatların təqribən 20-yə yaxın sənədi var. Və bu sənədlərin boş-boşuna qəbul edilməyib. Bu sənədlərin hamısı uzun diplomatik mübarizənin nəticəsidir və bir-birinin mahiyyət ardıcılığıdır. Əgər biz hər şeyi BMT qətnamələrinin üzərində saxlasaq, BMT qətnamələri sadəcə olaraq baza sənədi olub və cənab prezident fəaliyyəti dövründə bu baza sənədlərinin üzərində bölgəyə, regiona münasibətdə çox mühüm diplomatik qala inşa edib. Və nəticə etibarilə biz bugün dünyanın hətta neytral olmaq istəməyən dövlətlərini belə məhz həmin sənədlərlə, vaxtında bu sənəd nəyə lazımdır, bu danışıqların axırı yoxdur kimi müəyyən fikirlər olurdu və məhz bugün hərbi-siyasi yolla həll üçün həmin o sənədlər, həmin o diplomatik çalışmalar və cənab prezidentin səyləri bax, bugün nəticəsini verdi. Dünyanın super gücləri belə beynəlxalq hüquq qarşısında faktiki aciz qalmalı oldular. Bugün Türkiyə bütün tam heyəti ilə yanımızdadır, düzdür. Azərbaycanda bugün Türk əskəri yoxdur. Qarabağ müharibəsində Türk əskəri vətən müharibəsində iştirak etməyib. Yəni Türkiyə əskəri, Türk əskəri yox. İştirak etməyib, amma bütün siyasi və lazım gəlsə hərbi dəstəyini də ortaya qoya biləcəyini elan etdi. Və eyni zamanda bunlar nəyin nəticəsidir? Bunlar sizcə sırf qan qardaşlığı həll etdiyi məsələdirmi? Bu, bir mənalı olaraq dövlətin siyasi kursunun və bir mənalı
dövlətin siyasi kurusunda kim müəyyən edir? Cənab Prezident. Cənab Prezidentin xidmətləridir. Yəni, danışılacaq çox məqamlar var, çox meyarlar var, çox amillər var ki, bunların kökündə məhz Cənab Prezidentin siyasəti dayanır. Məhz Cənab Prezidentin siyasəti dayanır deyəndə mən bir məqamı həmişə yadıma salıram. Mənə çox maraqlıdır. Bəlli məsələ ki, dünya siyasətində etiraf eləyək, yalan da var, istifadə edirlər və yaxud da ki, söz xatirinə, söz demək anlayışı var. Bir sırada atalar məsələlərində istifadə edirlər o dünya siyasətini formalaşdıranda. Amma mənə çox maraqlı gələn bir məqam var idi. Bizim ölkə başçımız dünya siyasətçiləri ilə ümumiyyətlə bu istiqamətdə danışanda həmişə dürüstlüyüdən istifadə elədi. Və sanki dünya siyasətinin, siyasətçilərinin istifadə etmədiyi və yaxud edə bilməyəcəyi silahla onlara qarşı çıxdı. Və belə bəlli olur ki, məhz müasir dünya siyasətində də yeni bir yol açıldı. Dürüstlük, dəqiqlik, səhihlik. Bütün bunların hamısının müqabilində dünyada öz sözünü deyə və istədiyin nəticəni əldə edə bilərsən. Bilirsiniz, düzlük ən böyük silahdır və cənab prezidentin də həm xalqla, həm də beynəlxalq səviyyədə, beynəlxalq arenada bu xətti, bu istiqaməti seçməsi əvvəl gündən, hakimiyyətə gəldiyi gündən Azərbaycanın uğurlarının kökündə dayanan amillərdən biridir. Və burada mən bir misal gətirmək istəyirəm, bir məqamı da, bu çox mənəvi amildir. Dekabrın 18-də xatırlayırsınızsə, MDB dövlət başçılarının samiti oldu və orada Ermənistan rəhbərliyi iştirak etmirdi. Cənab prezident Azərbaycanla bağlı hissələri kifayət qədər aydındaydı və Ermənistanla bağlı, Ermənistanın daxili vəziyyəti ilə bağlı, baxmayaraq ki, düzdür, başqa bir ölkədir, amma istənilən halda bu Azərbaycanla müharibənin məntiqi ardıcılığıdır orada. Cənab prezident dedi ki, Ermənistan rəhbərliyi burada olmadığı üçün bu məsələlərə geniş şərh vermək istəmirəm. Bilirsiniz, bu ortaya mənəviyyət dərsi deməkdir. Ondan bir neçə gün əvvəl, dekabrın əvvəllərində Paşinyanın o mikrofonu söndüyü çıxışda Paşinyan Azərbaycan haqqında nələr demək istəyirdi və dedi də bəzi şeyləri. Baxmayaraq ki, Azərbaycan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü deyil olmadığına görə həmin tədbirdə iştirak etmirdi, amma nəticə olaraq və yaxud ondan əvvəl Sarkisyan olsun, Türkiyə əleyhinə hansı ifadələr işlədirdi, onu cənab prezident dedi, Türkiyə özü yoxdur, biz buradayıq. Bu nə deməkdir? Əslində, İlham Əliyevin prezident olması, Ali Başkomandan olması ermənilər üçün nə qədər böyük talihsizlikdirsə, güclü komandan kimi onların qarşısındadır. Eyni zamanda bu cür mərd, vahid mövqeyi olan, dəyişməz və əsl Qafqaz kişisinə yaraşan bir mövqe ortaya qoyması ermənilər üçün də bir talihdir. Açıq deyək də, adamın gərək düşməni də kişi olsun. Hə, razıyam. Və bu məqamda İlham Əliyev əsl Qafqazlı olduğunu, Türk olduğunu və necə bir insan olduğunu tək ora yox, bütün oradakı iştirak edən digər dövlətlərə, dövlət başçılarından tutmuş, digər məmurlara münasibətdə bir siyasi mədəniyyət, siyasi etika və bir mövqe ortaya qoydu. İndi, bilirsiniz, düzlük ən doğru silahdır və mövqe ortaya qoymaq mənəvi amillərə daim söykənmək ən böyük silahdır. Və cənab prezident yadınızdadırsa Bakı Dövlət Universitetinin 100 illik yubileyində çox tarixi bir çıxış etdi. Mən ümumiyyətlə həmişə o çıxışa toxunuram. Çox ciddi yol xəritəsidir. İlk növbədə orada qeyd etdi ki, kənardan bizə çox təkliflər olur, xüsusilə gənclər hədəfə alınır. Amma nəticə etibarı ilə bizi bizdən çox sevən yoxdur. Bu açıq siyasəti biz heç kimin dilindən eşitməmişdik. Bu əslində ölkədə milli birliyə aparan əsas yollardan biridir. Və bu mənada vətən müharibəsində də təbii ki, Azərbaycanın qalib edən, Azərbaycanı uzun illərin o məğlub, məzlum durumundan çıxarılan milli birliyə nail olmaq idi. Və cənab prezident də məhz bu dürüstlük xalqla, belə deyək, sədsiz və əlavə maneələr yaradılmadan ünsiyyəti birbaşa, hətta siyasi məsələlərin, siyasi proseslərdə açıqlanmayan məqamları belə, hansı ki birbaşa xalqla dürüst danışdı və nəticədə çox ciddi, onsuz da ölkədə çox ciddi sosial dəstəyi var cənab prezidentin, amma neytral qalanlar, bu barədə düşünməyənlər belə vətən müharibəsi dövründə cənab prezidentin ətrafında çox sıx birləşdi. Məsələnin kökündə məhz sizin dediyiniz bu dürüstlüyə amilə dayanır. Bir məqam da var. Məhz Ali Başkomandanın çıxışları. Daim televiziyada olan çıxışlara diqqətlə qulaq asanda düzdür, yenə edirəm, həmin o sətiraltı məqamları tutmaq olurdu. Amma məhz müharibə dövründə olan həmin o çıxışlara mən diqqətlə baxanda mənə maraqlı nə gəlirdi? Azərbaycanı birləşdirmək tarixi nöqtəyi nəzərdən baxanda elə də asan deyil əslinə qalsa. Və təbii ki, bütün bunlar bu hansı aspektdən, hansı məqamları, o yaxşı bir söz var, o damarı tutmaq anlayışı var.
hansı bir məqam tutuldu ki, məhz Ali Baş Komandan bütün Azərbaycanın bir nəfər kimi nəinki ayağa qalxıb müharibə getmək, eyni zamanda ümumiyyətlə dayanmaq olmaz, müharibə olmalıdır, mütləq qalib gəlməliyik, mütləq irəli getməliyik. Hətta raket ateşi olanda belə əzim qırılmadı, əksinə daha da dedik ki, yox, bu düşmənin sonuna çıxmaq lazımdır. Hansı məqam var idi orada? Bu, Ali Başkomandan hansı məqamımızı tuta bildi? Həqiqətən sizə deyim ki, çox tarixi bir məqamlar idi həmin çıxışların hamısı. Orada bir neçə istiqaməti müəyyən etmək olar. Birincisi, biz orada dəmir yumruğu gördük. Hə. Dəmir yumruq həm düşmənə, həm düşmənin havadarlarına, həm informasiya müharibəsində bizim qarşımızda dayananlara istiqamətləndi. Hansı ki, cənab prezident tək başına informasiya müharibəsini yardı. Mən hələ müsahibələrini, 40-a yaxın müsahibəsini demirəm. Xalqa müraciətləri, hər biri media üçün bir malzəmə idi. Yerli medianı götürək, elə deputatların fəaliyyətini götürək, elə digər ictimai siyasi fəaliyyətlə məşğul olan şəxslərin fəaliyyətini götürək. Bu çıxışlar etiraf edən edəcək, etməyən də indi özü bilər. Nəticə itibarilə bizim informasiya siyasətimizdə yol xəritəsi oldu. Ağlı başında olan başa düşdü ki, dövlətimizin istiqaməti xətti nədir və bir daha bu yol xəritəsi dəyişməz qaldı və cənab prezident axıra qədər bu siyasət apardı, bu bir. İkincisi, siz özünüz də hərbi olmuşsunuz, böyük xidmətləriniz olub. Nəticə itibarilə özünüz görmüşsünüz ki, bizim illərdir, əsrlərdir ermənilər bura köçəndən sonra havadarların hesabına ürəyimizdə bir tikan olub. Daim itirmişik. Nəticə itibarilə biz geri qazandığımız dövr hansıdır? Hə, 18-20-ci illərdə Bakını azad etmək, amma zaten Bakı müvəqqəti onsuz da əldə idi. Yəni, Bakını, belə deyək, bugünkü o erməni işğalı ilə onu bir tutmaq olmaz. Təbii. Biz daim torpaqları itirmişik, döyüşlərdə itirmişik, yox ha, bu, biz bunu ərazi olaraq tam itirmişik, başqa dövlətin ərazisi olub. Götürək, mən də saymıram, Zəngəzur, Naxçıvan ətrafı və s. və ilaxır. Cənab prezident, bax, çıxışlarda bizim ürəyimizdəki həmin o tikanları çıxara bildi. Bir Qafqaz olaraq sözünü dedi, kimə nə lazımdır yerini göstərdi və üstə gəl ortada boş sözlər olmadı, nəticə oldu. Hər çıxışın vətəndaşa bir torpaq hədiyəsi oldu, bir azad etmə əməliyyatının nəticəsi oldu. Azərbaycan əsgərinin, cənab prezidentin təbii ki, birbaşa komandallığı ilə real nəticələr ortaya qoydu. Rayonlar azad etdik. Biz baxaq, nə vaxt rayonların? Biz həmişə rayonların, ərazilərimizin işğal tarixləri ilə belə deyək, gündəmə gəlmişik. İndi ötən gün parlamentin iclasında mənim dəyərli həmkarım Əziz müəllim 48-52-ci illərdəki o deportasiya ilə bağlı danışdı. Çox vacib bir məsələni qabartdı. Baxın, bax, biz bu tarixləri qeyd etmişik həmişə. Bu bizim revanş tariximizdir. Bu çıxışların hər biri bu millət üçün revanş psixologiyası oldu. Və bu artıq millətin, dövlətin artıq ana xəttini, qalibiyyət, müdafiə yox, artıq qalibiyyət və lazım olarsa daha da irəliləmək, düşməni yerində oturtmaq psixologiyasının hökm kəsilməsinə səbəb oldu. Hücum diplomatiyasından İl ərzində də deməz ki, bəlkə daha çox danışıldı bu barəsində, bu barədə və ölkə prezidenti hər dəfə hücum diplomasiyası deyəndə etiraf edeyim ki, bu bir balaca bizə belə sual altında gəlirdi, onun o konsepsiyasını anlamaq biraz çətindir. Amma məhz həqiqətən də hücum diplomasiyasının nə olduğunu bizə göstərdə dərhal başa düşdü və bəlli oldu ki, həqiqətən də həmin o hücum diplomasiyası əslinə qalsa bizə söhbət təkcə Qarabağın problemini həll etməkdən getmir, digər problemlərin də həllində çox güclü dəstək və kömək ola bilər. Bu, eyni zamanda ümumiyyətlə Azərbaycanın bir hücum ölkəsi deməzdir. Hücum diplomatiyasından, hücum siyasətindən mi deyim? Söhbət yedirəm, tankların harası girməyindən getmir. Sadəcə olaraq, irəlidə olmaq istəyən bir ölkə kimi qələmə vermək demək deyildir. Bilirsiniz, bizim konstitusiyamızın istər preambulasında, istər beynəlxalq münasibətlərlə bağlı müvafiq maddəsində, silahlı qüvvələrlə bağlı maddəsində Azərbaycan bir mənalı olaraq müharibəni rədd edir. Hə. Biz müharibə arzulayan, qonşularımızla qeyri diplomatik və mübahisə dili ilə danışmağı arzulayan dövlət deyilik. Biz istənilən millətlə, dövlətlə xoş dostluq münasibətlərinə niyyətlənmiş dövlətik və cənab İlham Əliyevin də siyasətinin kökündə bu dayanır. Lakin eyni zamanda biz özümüzü müdafiə etməyə də məcburuq. Ən yaxşı müdafiə isə hücumdur.
Və bizim hücumumuz agresiv hücum deyil. Bizim hücumumuz vətəndaşın, dövlətin, milli maraqlarının qorunmasına və real təhdidlərə yönəlmiş hücumdur. Baxın, mən misallar gətirə bilərəm. Ayrı-ayrı dövlətlər başqa-başqa ərazilərdə əməliyyatlar keçirir. Biz xalqın maraqlarını qoruyuruq. Amma nəticə itibarilə bizim nə heç kimin ərazisində, nə heç kimin əhalisində gözümüz yoxdur. Biz sadəcə öz milli maraqlarımızı real təhlükədən qorumaq üçün, müdafiə etmək üçün məhz cənab prezidentin hücum diplomatiyası xəttinə üst tutmuşuq. Cənab prezident özünüz bilirsiniz, peşəkar diplomatdır, peşəcə tarixçidir və diplomatdır. Və həm də dünyanın zamanında ən güclü diplomatiya məktəbini bitirib, Moskva beynəlxalq münasibətlər. Və bu, kifayət qədər ciddi kadrlar hazırlayan bir sahədir. Və həmin təhsilin, həmin dünya görüşünün və kifayət qədər ciddi geniş əlaqələrin ümumi təhlili və analiz nəticəsində ortaya çıxan bu diplomatiya, hücum diplomatiyası Azərbaycanın sonrakı uğurlarını təmin etdi. Bugün nəticə itibarilə biz nə qazandıq? Azərbaycan dövlət başçısı bu məsələnin yalnız danışıqlar yolu ilə həlli var və status quo bu olmalıdır kimi o miflərin üzərindən xətt çəkdi. Hərbi siyasi yol var və nəticəni də ortaya qoydu ki, budur. İkincisi, Azərbaycan kifayət qədər çox güclü bir mərkəzə çevrildi. Həm diplomatik olaraq hərbi mərkəzə çevrildi. Artıq Cənubi Qafqazda söz sahibi olmaq istəyən biz bunu özümüzü tərif üçün demirik. Güc mərkəzinə çevrilmişik. Biz burada marağı olmaq istəyən, sözünü demək istəyən, burada hansısa niyyətini həyata keçirmək istəyən Azərbaycanla hesablaşmalıdır. Bu bir. Bunda memarı təbii ki, Cənab İlham Əliyevdir. İkincisi, biz burada iqtisadi infrastruktur mərkəzinə çevrilmişik. Nəqliyyat dəhlizinə çevrilmişik. Nəqliyyat dəhlizi idik, amma bu müharibədən sonra bizim imkanlarımız qat-qat artdı. Və eyni zamanda biz kənar digər dövlətlər üçün nəfəs borusuna çevrilmişik. Açıq deyək, həm Türkiyə üçün, həm Gürcüstan üçün, eləcə də Rusiya və İran üçün. Eyni zamanda Orta Asiyanın da şərqə, qərbə açılan qapısı bizik. Bütün bunların fonunda təbii ki, nə dayanır? Cənab prezidentin hücum diplomatiyası ilə əldə etdiyi nəticə. Və peşəkar diplomat olaraq eyni zamanda Ali Başkomandan peşəkar sərkərdə olduğunu özünü göstərdi müharibədə. Bax, belə olan bir halda mən düzü bilmirəm buna hansı bir formada yanaşma və yaxud da qiymət vermiyorlar. Amma həqiqətən də İlham Əliyevin müharibədə, Qarabağ müharibəsində attığı addımlar sırf generalitet addımları idi ki, konkret olaraq strategiyanı görür və bu strategiya müqabilində qələbəni qazanmaq üçün əmirlərin, tapışıqların, göstərişlərin verilməsi sonda bizim üçün qələbə ilə nəticələndi. Və bu qələbəni əslə qalsa İlham Əliyev özü qazandı. Sərkərdə olaraq belə bir ölkəni, etiraf edir, 1-ci Qarabağ müharibəsindən sonra çıxmış ölkəni qısa bir vaxt ərzində necə belə toparlayıb, ayağa qaldırıb, əmir verib, qısa bir müddətdə qələbə qazanmaq olar. Bilirsiniz, bir insan haqqında sərkərdə və s. ifadələri işlətmək üçün real nəticələr olmalıdır. Sərkərdə olmaq üçün görünür rütbə və yaxud digər amillər heç də önəmli deyil. Bugün kifayət qədər sabitlik dövründə də rütbələri olanlarımız da olub, hakimiyyətdə olanlar da olub və s. və ilaxır. Nəticə itibarilə ortada nəticə, nəticə, reallıq nədən ibarətdir? Bu göstərir. Biz Ermənistanın hansı şəraitdə məqlub etdik? Ermənistanın, baxaq, BMT-nin Təhlükəsizlik Şurasının üzvlərinin arasında Ermənistanı tam şəkildə müdafiə edən dövlətlər var idi. Biz yalnız, belə deyək də, Ermənistanla baş-başa qalmamışdıq. Ermənistanda silah təchizatını gördünüz. Ermənistan o büdcə ilə cənab prezidentin dediyi kimi o qədər silahları necə alırdı? Ermənistana digər dəstəyi gördünüz. Azərbaycana təziklər fonunda Ermənistana dəstəyi gördünüz və hətta o təziklər bugün də o toydan sonra nağara kimi davam etməkdədir. Nəticə itibarilə bütün bunların fonunda Ermənistanın ordusunun potensialının 80%-ni məhv etmək. Bir, ikincisi Ermənistanı Azərbaycanın çox ciddi itkilər verə biləcəyi Kəlbəcər, Laçın və digər dağlıq ərazilərdən çıxmağa məcbur etmək. Bu iki və bir güllə də atılmadan. Məcbur etmək bu artıq doğrudan da böyük hərbi qələbədir. Hərbi qələbəni də sərkərdələr qazanır. Təbii ki, ordunun, əskərin vasitəsi ilə, amma bu ordu da, bu əskər də həmişə olub. Nəticə itibarilə, bəli, bu cənab prezidentin bir mənalı olaraq tam mənasında qələbəsidir. Mən minnətdaram Səbəxci müəllim. Çox sağ olun.
Siz sağ olun dəvətiniz üçün. Sağ olun. Həqiqətən də Ali Başkomandanın qazandığı qələbəni görməmək mümkün deyil və hər bir halda etiraf eləmək lazımdır ki, bəli, biz konkret olaraq liderin, sərkərdənin varlığının müqabilində belə bir böyük qələbəni qazanmışıq. Deməli, bu sərkərdənin qələbəsidir. Salamat qalın, əsas olun.